Bütün dünyanın COVID-19 heyecanı bürüsə də, ölkədə aparılan islahatlara bu mane ola bilməyib. Belə ki, son illər qeyri-neft sektorunun inkişafı ilə bağlı bir çox layihələr icra edilib. Elə aqroparkların salınması da bu istiqamətdə görülən işlərin tərkib hissəsidir. Növbəti sujetimizdə bu barədə, daha doğrusu müasir texnologiyaların tətbiq edildiyi Yevlax aqroparkında bəhs edəcəyik. Pilot layihə olan təsərrüfatda hansı yeniliklər var? Əməkdaşımız Elnur Tofiq danışacaq. Yevlax Pilot Aqropark layihəsi kiçik və orta sahibkarlığının inkişafı üçün əlverişli platformadır. İmumi ərazisi 2855 hektardır. Aqroparkın 1147 hektarı 20 hektarlıq parsellərə bölünməklə 100 ailə fermer təsərrüfatı yaradılacaq. Burada 40-dan çox orta sahibkarlıq subyekti öz biznesini qura biləcək. Yeni aqroparkın digərlərindən daha bir fərqi ondadır ki, burada sosial zonalar yaradılacaq. Həmin zonalarda özünəməşğulluq proqramı çərçivəsində 60 az təminatlı ailə üçün bağlar salınacaq. Təsisçi olduğumuz İSFA MMC, müasir meyvə bağlarının salınması, timlərin yetişdirilməsi, satışı və digər bağçılıq işlərinə məşğuldur. Sahibkar Samir Xeyirbəyov aqroparkın rezidentlərindəndir. O həm də ərazidə işə başlayan ilk təsərrüfat sahibidir. Deyir ki, bu yerlər əvvəllər istifadəsiz qalmışdı və əkin üçün o qədər də səmərəli hesab edilmirdi. Lakin dövlət dəstəyi ilə torpaq münbitləşdirilib, eyni zamanda təsərrüfat qurmaq üçün ərazidə digər infrastruktur layihələri icra edilib. Bizim şirkətə, İSFA MMC-yə burada 40 hektar bağçılıq üçün, 10 hektar da tinkçilik üçün yer ayrılıb. Bizim üçün ayrıldığımız əraziyə dövlət tərəfindən su ilə təmin olunub və işıq sistemi çəkilib, yollar çəkilib, ağıllı bağ layihəsi ilə, damlama suvarma sistemi ilə bərabər yeni erkən yetişən, bu bölgənin isti olması ilə əlaqədar erkən yetişən gilas çeşidləri, nektarin çeşidləri, şaftalı, ərik və alça çeşidlərini yetişdirəcəyik. Aqroparkın 1133 hektarında yemli bitkilər və şəkər çuğunduru əkiləcək. Yevlax Pilot Aqroparkında pambıqçılıq və taxılçılıq da inkişaf etdiriləcək. 3000 başlıq ətlik heyvandarlıq kompleksi də yaradılacaq. Yeni aqroparkın üstünlüyü həm də ondadır ki, istehsal edilən bəzi məhsulların emalı da burada aparılacaq. Emal müəssisələrinə, qablaşdırma məhsullarının istehsalı, konservləşdirilmiş məhsulların, ət və süd məhsullarının, meyvə qurusu, makaron, cim, meyvə tinkləri, toxum, toxum deyək də arpa buğda toxumları, heyvandarlıq yemlərinin və gübrənin, o cümlədən istixana şəraitində yetişdirilən tərəvəz məhsullarının istehsalı planlaşdırılır. Bundan başqa Yevlax Pilot Aqroparkda qeyri-ənənəvi əkinçilik, bağçılıq və digər innovativ istehsal sahələri də inkişaf etdiriləcək. Yevlax Aqroparkı ümumilikdə ağıllı idarə etmə sistemi üzərində qurulubdur. Ağıllı idarə etmə sistemi nədir? Bax, bu gördüyünüz cihaz iqlim stansiyasıdır ki, bundan 6 ədəd aqropark ərazisində quraşdırılacaq və bu iqlim stansiyası sahibkara nələri verəcək? Demək, stansiya köməkliyi ilə sahibkar əkin zamanlamasını, bitkilərdə olan xəstəliyi, suvarma zamanlamasını birbaşa öz mobil telefonunda görə biləcək. Bəli, bu müasir texnologiya sahibkarların işini asanlaşdırmaqla yanaşı, məhsuldarlığın artmasına birbaşa təsir göstərəcək. Yevlax Pilot Aqroparkın tam ərsəyə gəlməsinə 103 milyon manat vəsait xərclənəcək. Bunun 29 milyon manatı dövlət vəsaiti, 74 milyon manatı isə özəl investisiya olacaq. Aqroparkda 500-ü daimi olmaqla 1500 yeni iş yeri yaradılacaq. Elnur Tofiq, Ermin İsfəndiyarov, Samir Oruç, ATV Xəbər.